Bismillahirrahmanirrahim. Elhamdülillah hamden kesiren tayyiben mübareken fi kema yuhibbu rabbuna ve yerda. Allahumme salli ala Muhammedin ve ala ali Muhammedin kema sallaita ala İbrahim ve ala ali İbrahim inneke Hamidun Mecid ve barik ala Muhammedin ve ala ali Muhammedin kema barakta ala İbrahim fil alamin inneke Hamidun Mecid. Mevzumuz önceki mevzunun devamıdır. El-edebu ma'allahi azze ve cel. Bunu müqəddimə elədik. Bugünkü mevzu isə Allah subhanahu ve taala ile ədəbli olmaq bizlərə nəyi gərəkdirir? Və min alamətil ma'rifə el-heybə. Allah Taala ile ədəbli olmaq deyildikdə birinci götürdük ki, böyle birincisinin davamıdır. Allah Taala ile ədəbli olmaq birinci odur ki, Allah Taalanı tanımaq. Çünki sən tanıdıkça artıq ondan qorxursan, onun əmrlərini yerinə yetirsən və s. Aydındır. Əgər insan Allah Taalanı tanıdısa və ondan müəyyən bir əlamətlər ortaya çıxar. O da odur ki, Allaha qarşı həm mərifətli, həm də hörmətli olursan. Allah Taalanın hədd və hüdudlarını qorumuş olursan. فَكُلَّمَا ازْدَادَتْ مَعْرِفَةُ الْعَبْدِ رَبَّهُ اِزْدَادَتْ هَيْبَتُهُ لَهُ وَخَشْيَتُهُ اِيَّهُ. Nə qədər qulda Allaha qarşı Allahı tanımaq artarsa, bir o qədər də qulda Allaha hörməti, yəni həddlərini qorumaq, əmrlərini yerinə yetirib, qadağanlarını çəkinmək və onun baxışlıcası Allah Taaladan qorxmaq xəşyə insanda peyda olur, formalaşar. Buna da dəlil olaraqdan Allah Subhanahu və Taala Fatir surəsində bizlərə buyurdu ki: "İnnəmə yaxşallaha min ibadihil uləmə." Allah Taaladan qullar içərisində alimlər daha çox qorxar. Aydındır. Yəni Allah da belə bir çıxmasın ki, yəni Allahdan qorxmaq üçün mütləq alim olmaq, bizim dildəki o alim olmaq mənası yox. Yəni Allah Taalanı bilən kimsələr Allah Taaladan daha çox qorxarlar. Aydındır. Ey el-uləmə bi və qala Nəbi sallallahu alayhi və səlləm, həmçində buna dəlil olaraq Peyğəmbərimiz sallallahu alayhi və səlləm buyurur ki: "Ana a'rifukum billahi və əşəddukum lehu xəşyətən." Mən sizlər içərisində Allahı ən çox tanıyan və ondan içərinizdə ən çox qorxan mənəm. Və Peyğəmbərimiz də sallallahu aleyhi və səlləm də burada qorxunu bizə bəyan etdi ki, yəni insan Allah Taalanı tanıdıqca onda mütləqdir ki, xəşyə ortaya çıxsın. Xəşyə ortaya çıxdısa onun da bir ləvazimatları vardır. Onun da gərəkdirdiyi xüsuslar var. Yəni sən özündə Allahdan qorxub qorxmadığını tanıya bilərsən. Özünü tanıya bilərsən. Yəni o səndə doğrudan xəşyə varmı? Mən də Allah Taalanın "İnnəmə yaxşallaha min ibadihil uləmə" Allah Taalanın o təriflədiyi o alim kimsələr, o irfana çatan kimsələrdənəm. Onu yoxlaya bilər hər bir kimsə, hər bir fərd onu yoxlaya bilər. Necə? Yoxlamaq ola bilər ki, insan gərək günahlarla yalnız qaldıqda və günahlarla rastlaşdıqda, günahlara düşməsi bir an məsələsi olduqda və yaxud da ki, günaha çatmaq yolları, vasitələr ona asanlaşdıqda, o görəsən Allahdan qorxaraq, xəşyə edərəkdən çəkinir, yoxsa çəkinmir? Adını cavab çatdırmıyor. Xəşyə varsa, çəkinirsə belə deməli, o Allah Taalanın təriflədiyi "İnnəmə yaxşallah min ibadil uləmə" ayəsinə daxil olur. Əks halda Allah bizləri qorusun. Əks halda biz xəşyənin əksi olan, yəni nə ad verirlərsə versinlər, onlardan olmuş olaraq. Allah Teala bizə qoysun. Və men arafallah safa lehul ayşe və tabat lehul haya. Kim Allahı tanıyarsa, yəni həqiqi qul olarsa, tövhidi özündə formalaşdırarsa, o artıq, yəni yaşayışı onun üçün asanlaşar. Yaşayışı gözəlləşər, təmizlənər, saflaşar və həmçində həyatı gözəlləşər, gözəl bir həyat sürməyə başlayar. Və həbə xafə kulli şeyin və hər bir şey ondan qorxar və hər bir şey ondan çəkinər. Artıq çünki onda Allah Taalanın onda insanların ona baxdıqda qoyduqları bir heybə var. Bir ucalıq, bir ədəb var onda. Aydındır. Və zəhəbə anhu xawful məxluqin və artıq onda insanlardan qorxmaq, insanlardan çəkinmək kimi bir xüsusiyyət ondan uzaqlaşar. İnsanlar nə deyər? İnsanlar bunu etsəm
mənə pis baxar. Bu kimi düşüncələr ondan uzaqlaşar. Aydındır. Artıq o özünü həm qorxuda, həm ümiddə birbaşa Allaha adamış olar. Aydındır. Və əyisə billahi və istəvhəşə minən-nasi. Və ənisə billahi, gözüm də görmür. Və ənisə billahi, o artıq insanlardan uzaqlaşaraq, insanlardan qaçaraq, o artıq özünü Allaha adayar. Və bu da xəşyənin və yaxud da ki, Allah Taala ilə ədəbli olmaq və yaxud da ki, Allah Taalanın tanımağı gərəkdirən bir xüsuslardır. Necə ki, bir əkin sahəsini əkdin, becərdin, ora toxum əkdin və sonda nəticəni, meyvəni gözlədiyin kimi, bir zaman bizlər də Allah Taaladan qorxduqsa, artıq o xəşyənin, o ma'rifənin artıq bir təcəllisi var bizə zahirən və daxilən biz təmizlənirik və zahirəndə hamı bizdə o qorxunun əlamətlərini bizzat olaraqdan bizlərin gözümüzün içindən tanıyırlar. Aydındır. Və əvrətəthul ma'rifətul həyə minəllahi əzzə və cəl və tə'zim ləhu vəl iclal. Allah Taalanı tanımaq, ma'rifətullah, onda Allaha qarşı və yaxud da ki, özü ilə Allah arasındakı günahlara qarşı bir həya pərdəsi çəkilər. Aydındır. Yəni, insan həyasız olduqda nə gəldi eləyir də, düzdür? Belə öz içimizdə də. Bu adam həyasızdır. Yəni, həyasız, yəni pis mənə, bizə həyasız deyirik. O pis mənə deyil. Yəni, həyası qaldırılıb da. Yəni, o bəzi deyilməz sözləri artıq o pərdə qaldırığından insanlar arasında deyilməz sözləri artıq açıq aydın dilə gətirir. Dilə gətirməkdən əlavə işarə eləyir. Ondan da əlavə nələr və nələr. Aydındır. Bu artıq Allahla günahlar arasındakı o pərdənin qalxmasının bir təcəllisidir. Onun şərri özü ilə qalmır, bizləri də ona şövq elətdirir. Aydındır. Bəlidir. Allah Teala'dan bizləri həm zahirimizi, həm də daxilimizi islah etməsini niyaz edirik. El-muraqabətu vel-məhəbbə və həmçində el-muraqabə. Biz Allah Teala tanıdıqca, Rəbbimizi tanıdıqca ona qarşı həyamız artar. İnsan məsəl üçün həyanı bir təsəvvür edin. İnsan danışmaq istəmir. Bizə elə bir sözdə təyə deyirik də biz. Bizim danışığımızda həya odur. Amma əsli həya odur ki, günahlardan uzaqlaşmaqda. Adam məsələn həyası var, sakit durur, danışmır, hər sözə cavab vermir və s. və s. Fərz elə sən düşün ki, insan Allah Teala ilə həyalıdır. Necə? Yəni günahlar etmir ki, Allah Teala məni görər, Allah Teala məndən üz döndərər və biz Allah Teala'nın rizasından uzaq olaraq və s. və s. və həmçində Allah Teala icləl, cəlalı və əzəməti insanda formalaşar. Vəl-muraqatu vəl-məhəbbə və həmçində Allah Teala'nın onu gördüyü daim onun nəzdində olur. Bu bizim ən xələl gətirdiyimiz əsaslardan biridir ki, balacası. Odur ki, biz muraqabətullahi unuduruq. Allahı bizi izlədiyini, Allah Teala'nın bizi etdiklərimiz yazır. Başqaları nə istəyir, ondan deyil. Mən ondan istəsəm də. Aydındır. El-muraqabə, Allah Teala'nın bizi izləməsi, insanda Allah Teala'da ma'rifətullah, insanda muraqabə və həmçində məhəbbə, Allah Teala sevgi yaradır. Və təvəkkülü aleyhi və Allah Teala'nı tanıyan, onu bilən kimsə mütləqdir ki, Allah Teala'ya təvəkkül edər. İşlərini Allah Teala arxayın edər. Vəl-inəbətu iley, Allah Teala'ya yönələr. Vəl-rida bihi və təslim ilə əmrihi və sonda Allah Teala'dan onun üçün bölgüyə razılığını qoyar və işlərindəki təslimiyyətini ortaya qoyar. Əks halda nalayiq insanlardan çox rastlaşırıq da. Yağışda danışır, günəşdə danışır, küləkdə danışır, doluda danışır və s. bu kimi hallarda danışır. Amma ki, içimən qarışıq riza göstərmək böyük bir mərtəbə, böyük bir uğur olduğundan, nailiyyət olduğundan onu biz daima az insanlarda görürük. Aydındır. Onun üçün nə etməliyik? Danışırıq da, riza olmalıdır, təbəçilik olmalıdır. Bizim bu danışıqlarımız əgər oradan onu biz həyatımızda fərd olaraqdan mən həyata keçirmədimsə, buradan çıxdıqdan sonra biz onu unuduruq. Sonra nə vaxt gələrsə, həmən ki, dərs təkrarlanar və yaxud ki, axtarış edib riza barəsində məlumat toplamaq istəyərsən, dərslərimizi taparsan, əks halda elə üstü örtülü gedir. Aydındır, bundan Allah Teala'ya sığınmaq lazım. Allah Teala istəməliyik ki,
bizləri daima özünün razı qaldığı və yaxud da ki, qəza və qədərində rizanı tapan, nail olan qullardan etsin. Ə'zəmu əvvəbül ma'rifətullahi əzzə və cəl. Allah Taala'nı tanımaqda ən böyük qapılar hansılardır? Birincisi, ma'rifətu əsmaihi və sifati. Ən böyük, yəni Allah Taala tanımaq istəyirsənsə, Allah Taala necədir? Nə formadadır? Nələrə qadirdir? Hansı sifətlərdə var? Qullarına qarşı hansı sifətlərə malikdir? Qul və s. və s. Nələri istəyir? Nəyə qəzəblənir? Çünki bu ad və sifəti buna daxildir. Birinci qapı odur ki, Allah Taala ma'rifətullahda Allah Taala'nın ad və sifətlərini bilməyindir. Bəl la səbilə ilə ma'rifətilə subhanahu ta'ala illə bi ma'rifə əsməyi və sifəti. Əlavə olaraq da ki, Allah Taala'nı tanımaqda bu qapıdan böyük bir qapı, ikinci bir qapı yoxdur. Aydındır. Və təfəqquhu fi fəhmi ma'anihə. Bu da həmçinin Allah Taala'nın bu ad və sifətlərini mövzularımız olub da Allah Taala'nın ad və sifətlərində. Çünki insan bəzən unutur da, amma ki qayıtıb yenidən özündə o unutqanlığı yenidən araşdırıb, yenidən o bağlı məlumatlar yığmalıdır ki, Allah Taala, biz Allah deyirik, biz Rəbbimiz deyirik, o nələrə qadirdir. Aydındır. Ad və sifətlər bizləri onu öyrətir. Allah Taala'da bizlərdə Allah Taala'ya qarşı bir kamil tanımağı öyrətir bizi. Əks halda biz tanıyırıq da. Amma olmur, bəzən desənə, filan kəs yaxşı adam idi, ilk tanışlığın olub da adamla. Sonra deyirlər, o insanın filan yaxşılıqları var, səndə istər-istəməz ondakı o sifətləri bildikdə nə yaranır ona qarşı səndə? Uzaqlıq olsa yaxınlıq. Əlbəttə yaxınlıq yaranır. Sən düşün ki, Allah Taala daha uca sifətlərə malikdir, layiqdir. Allah Taala'nı tanıdıqca və Allah Taala'nın nələrə qadir olduğunu bildikcə insan Allah Taala'ya daha çox yaxınlaşır. Və bir ad və sifətlər də Allah Taala'nı tanımağa yardım edən ən ülvi sifətdə, ülvi qapılardandır. Və həmçinin bu ad və sifətləri insan gərək görə bilməlidir. Aydındır. Və qal İbn Qayyim rahimehullahi Teala la yestaqirul abd qadama fil ma'rife bel la fil iman la yestaqirul lil abd qadamun fil ma'rifeti bel və la fil iman. Qulun Allah Taala'nı tanımaqda və yaxud da xüsusən də ki də əlaqəsdəki Allah Taala qarşı imanda Allah Taala'nın ad və sifətlərini bilmədikcə onun ayaqları, qədəmləri düz istiqamət tuta bilməz Allah Taala'ya qarşı. Aydın, bu qədər mühüm məsələlərdəndir. Hətta yu'minu bi sifati Rabbi Celle ve Celle. Hətta Allah Taala'nın bütün ad və sifətlərinə iman gətirilməyincə. Və ya'rifuha ma'rifatan tukhrijuhu anil haddil cehli bi Rabbih. O ma'rifə ki, onu cəhalətdən çıxartıb ma'rifəyə salmaq dərəcəsində bilməlidir. Məsələn, belə ötərili yox da, səthi məlumatlar yox. Əsaslı məlumatlar, aydındır, etiqadi məlumatları özündə formalaşdırmalıdır. Axtarmalıdır və s. Fəl-iman bis-sifati və ta'rifuha. Və həmçinin Allah Taala o ad və sifətin imanı və ona qarşı olan ma'rifəni insan öyrənməlidir. Hətta Allah Taala'nı tanısın. Huvel əsasul İslam. Bu elə İslamın əsasıdır, əsas meyallarındandır. Ardındır. Və qaidetul iman, imanın əsas qaydalarındandır. Yəni olmazsa olmazlarındandır da. Və də Allah Taala'nın ad və sifətlərinə iman yoxdursa, ma'rifə yoxdursa, fərz elə İslamın həm əsası yoxdur, həm də imanın təməli binövrəsi yoxdur səndə. Və səmətü şəcəratul ihsan. Və bu da əmçinin ihsanın insanlara qarşı olan o yaxşılığın bir ağac təsəvvüründəki ağacda olan səmərəsidir. Fəmən cəhətə sifəti fəqad hədəmə əsasəl İslam vəl iman. Öncəkində demişdik ki, İslamın imanın əsasıdır. Əgər kim onu inkar edərsə, onu yox sayarsa bilsin ki, İslamın və imanın təməlini kökündən silmiş olar. Və həmçində şəcəratul ihsanı, yaxşılıq ağacını da kökündən, gövdəsindən yıxmış olar. Fadlan an yakun min əhlil ilfan. Və sən bu insanda artıq, yəni ma'rifətullahı axtarma. Aydın, artıq ma'rifətullah insanda axtarma. Və qad ca'alallah subhanahu munkira sifatihi musi'al zann bihi. Və Allah subhanahu və taala özünün ad və sifətlərini inkar edən kimsələri nə adlandırmışı? Musi'al zann. Allah Taala barəsində pis zəndə olan kimsələr
olaraktan Allah Teala öz kitabında adlandırmış onlar. Ve tevaadahu bima lem yetevaadu bi gayruhu min ehli'l şirk ve'l kufr ve'l kebair faqalet Allah Teala. Allah Teala bu timsalında olan kimseleri başka günahlar eden kimselerden daha alçak, daha rezil bir halde olarak Allah Teala vəsf etmiştir ki, hatta şirk edenlerin, küfür edenlerin, kebair işleyenlerden daha alçak olduğunu Allah Teala bildirmiştir. Ve qala Allah Teala: "Ve ma kuntum testetirun en yeşhede aleykum sem'ukum ve la absarukum ve la culudukum velakin zanantum en Allah la ya'lemu kesiren mimma ta'malun." وَذَٰلِكُمْ ظَنُّكُمُ الَّذ۪ي ظَنَنْتُمْ بِرَبِّكُمْ وَاَرْضَاكُمْ فَأَصْبَحْتُمْ مِنَ الْخَاسِرِينَ diye Allah Teala Fussilet suresinin 23 ondan önceki ayesinde Allah Teala bizlere buyuruyor. 22-23. ayesinde yani. Sizin kulaklarınız, gözleriniz ve dərilərinizin əleyhinə şahid olmasından çəkinib gizlənmirdiniz. Fərz elə insanın kulağı, gözü, dərisi insan için şahidlik edecek. Ve insan buna bakmayaraktan diyor Allah Teala sizleri onların sizin üçün şahidlik olmasından qorxub çəkinmirdiniz. Əksinə elə zənn edirsiniz ki Allah sizin etdik əməllərinin çoxunu bilmir. Allah elə siz zənn edirdiniz ki Allah Teala sizlerin ettiğiniz əməllərin çoxunu bilmir. Bu Allah Teala karşı pis zənnidir də. Allah Teala bizim ettiğimiz əməlləri bilmir. Artıq biz ad və sifətlərdə əlavə bir naqisdə yol vermiş oluruq. Aydındır. Sizin öz Rəbbiniz barəsində olan zənniniz sizi məhv etdi. Və siz qiyamət günündə ziyan çəkənlərdən oldunuz deyə Allah Teala bizlərə bu ayəni açıq aydın bildirdi. فَأَخْبَرَ سُبْحَانَهُ اَنَّ اِنْكَارَهُمْ هَذِهِ الصِّفَةِ مِنْ صِفَاتِ مِنْ سُوءِ الظَّنِّ بِهِ. Allah Teala burada özünün sifətlərini inkar edən kimsələri Allah Teala barəsində pis zənn edən kimsələr olaraqdan Allah Teala bizləri elə o kimsələr bildirdi. Ki Allah Teala ad və sifətlərini inkar edən kimsələr Allah Teala barəsində pis zəndə olan kimsələrdir. Və ənəhu vəllezî əhləkəhum və qad qâlə zannine bihi zannəsəv. Allah Teala orada bu zənn barəsində, yəni bu zənnlərindən dolayı və ya ki bu iddialarından dolayı Allah Teala onları məhvə, xüsrana, ziyana uğratdı. Sonra Allah Teala ki advan bihi zannəsəv adı Allah Teala'nı pis zəndə olaraktan adlandı. Allah Teala buyurdu ki həmçinin Fəth surəsinin 6-cı ayəsində aleyhim dairətus-səv və qadiballahu aleyhim və qadiballahu aleyhim və la'anahum və addə lehum cəhənnəm və səət masira deyə Allah Teala buyurdu Fəth surəsində. Deyir ki, həm də bunların etdikləri bu şeylər ona görədir ki Allah özü barəsində pis fikirdə olan müşrik və kişi müşrik qadınlara, özü barəsində pis zəndə olan müşrik kişi və müşrik qadınlara əzab versin deyə. Yəni bu ondan dolayı ki Allah özü barəsində pis zəndə olan müşrik kişi və müşrik qadınlara və ya münafiq kişi və münafiq qadınlara Allah Teala əzab versin. Onların Allah Teala barəsində olduqları pis zənn ya da pis niyyətləri onları belaya saldı. Allah'ın onlara həmənki kimsələr qəzəb tutmuşdur. Allah həmənki kimsələr lənət etmişdir. Və Allah Teala o kimsələr üçün xüsusi olaraqdan bir padarka kimi onlar üçün cəhənnəm hazırlamışdır. Girin. Orada necə bir pis dönüş yeridir. Aydın Allah Teala onlar üçün bir hədiyyədir də. Hətta girəsiz orada. Yaşayasız orada. Aydın. وَلَمْ يَجِعُ مِثْلَ هَذَا الْوَعِيدِ فِي غَيْرِ مِنَ الظَّنِّ السَّوْءِ سُبْحَانَهُ وَجَاحَدَ صِفَاتِهِ. Burada Allah Teala bu ayəsindəki bu təhdid, bu lənət, bu cəhənnəm əzabı deyir ki, başqa günahlarda yəni burada olduğu kimi başqa günahlarda belə təhdidən, belə ləvazim şəkildə qeyd olunmamışdır. Və inkar haqaiqi əsməyi min a'zami zanni səvb billah. Allah Teala'nın ad və sifətlərini inkar etmək Allah Teala barəsində ən pis zəndə olmaq və Allah Teala barəsində pis zəndə olmağın da cəzasını bildik. وَلَمَّا كَانَ أَحَبَّ الْأَشْيَاءِ إِلَيْهِ حَمْدُهُ وَمَدْحُهُ وَالثَّنَاءُ عَلَيْهِ بِأَسْمَاءِ صِفَاتِهِ وَأَفْعَالِهِ. Allah Teala'nın ən xoşladığı işlər, yəni qul tərəfindən ona həmd olunması, onun tərif olunması və ona şəninin ucatılması, bu da ad və sifətlərlə gerçəkləşir. Aydındır. Sən Rəhmənsən, sən Rahimsən, sən ucasan, ulusan, ülvisən və s. və s. Sən hər şey bilənsən.
Aydın, səndən heç şey gizli qalmır. İnsanlar hidayət edənsə, bu hamısı qul tərəfindən Rəbbinə qarşı olan mədhidir, sənasıdır və s. Kən inkar və cəhdə əzamın ilhəd və küfr bihi. Aydın, bu cür ma'rifətu Allah Teala ma'rifətullahın inkar olan və ona əks olan hər bir şey də Allah Teala dərgahında qul tərəfindən işlənmiş ən böyük cinayət və ən böyük cərimədir. Və huvə şərru minəşşirk. Və huvə şərru minəşşirk. O deyir, şirkdən daha pisdir. Şirkdən daha pisdir. Fədə şirk, Allah Teala ibadət, yəni Allah Teala olan ibadəti başqasına yönəldirsən. Amma ad və sifətləri inkar etmək. Birbaşa Allah Teala'nın özünə aid olan şeyi inkar edirsən. Aydındır, bu daha pisdir deyir. Fəl-muattilu şərrun minəl müşrik. Və Allah Teala'nın ad və sifətlərini inkar edən o muattilələr deyir ki, müşriklərdən daha pisdirlər. Aydındır. Fəinnəhu la yestəvi cihdu sifatil məliki və həqiqi mulkihi və ta'ni fi əvsafihi huva və təşriku beynəhu və beynə qeyrihi fil mulk. Deyir ki, fəinnəhu la yestəvi cihdu sifatil məliki və həqiqati mulkihi və ta'ni fi əsvayı və huva. Çünki şirk edən bir kimsədir Allah Subhanahu wa Taala'nın, yəni o mülkündə, o səltənətində olan o ucalığı, o sifətləri bilmədən edir də. Aydındır. Və təşriku beynə və beynə qeyri fil mülki. Lakin deyir ki, Allah Taala'nın, yəni o bir şirk edən üzr istəyirəm, Allah Taala'yı inkar edən kimsə, o bir şey Allah Taala'nın özünə aid olan bir şeyləri Allah Taala'dan inkar edir. Amma ki, müşrik isə deyir ki, o özü ilə Allah Taala arasında özünü başqasını ortaq qoşur. Aydındır. Fəl-muattilinu a'da'ur rusul bizzat. Yəni bizzat olaraqdan Allah Taala'nın ad və sifətini inkar edənlər, onlar birbaşa peyğəmbərlərin düşmənləridir. Bəl kullu şirkin fil aləm fa asluhu ta'til. Və deyir ki, yer üzərində yayılan bütün şirkin əsas mənbəyi, qaynağı elədir ki, Allah Taala'nın ad və sifətlərini inkardan qaynaqlanır. Fə innehu ləulə ta'tilə kəməlihi əv ba'dihi və zannə səu bihi ləm əşrəkə bihi. Deyir ki, əgər Allah Taala'nın ad və sifətləri külliyən və yaxud da ki cüz'iyyən və yaxud da ki Allah Taala barəsində suizan olmasaydı, pisən olmasaydı, insanlar şirk qoşmazdılar. Yəni artıq Allah Taala'nın kamilliyindən aşağı saldılar və yaxud da bütün kamilliyi və yaxud da yəni bir ad və sifətlərində Allah Taala'nın o qədər qüdrəti bilmədilər, özlərinə başqa bir qüdrət axtardılar. Allah Taala'nın rəhimli və yaxud da duanı isticab edən olmayaqını tanıdılar və Allah Taala'dan başqasına dua yönəldilər. Və Allah Taala'nın alim olduğunu bilmədilər, Allah Taala'dan başqasının alim olaraqdan özlərinə kömək etməsidir. Allah Taala'nın birbaşa özlərinə yardım edəcəyi barəsində pisəndə oldular və nə etdilər? Allahdan gerisinə özlərinə ehtiyaclarını ərz etdilər ki, bizə ehtiyaclarımı ver, övlad ver, uşağım olmur və yaxud da ruzi ver və yaxud da ki, filan şəfaətlər diləməyə başladılar. Onların hamısının əsas məqsədi, əsas xəsarəti düşdüyü yerlər, xələlə yol verdiyi yerlər isə Allah Taala'nın ad və sifətlərinə gətirdiyi problemlər idi. Çünki o şirk əhli quburilər və yaxud da ki, bu sufilərin daha çox ad və sifətlərdə inkara getdiklərini görürsən. Və ondan dolayı şirkə yönəlirlər. Necə olsun ki, o Allah Taala'nın hər şeyə qadir olduğunu bilsin və getsin qəbirdən istəsin. Çünki orada naqisliyə yol verib, burada Allah Taala və ya burada onların nəfsi gedib o qüdrəti başqasından axtarırlar. Və s. bu minvallah hamısı həmən ki, bu dairəyə daxil olur. Kəmə qal İmamul Hunəfə və Əhl-i Təvhid liqavmihi Əifkan əlihətən dunəllah turidun Fəmə zannukum bi Rabbil aləmin. Əs-Saffat surəsində Allah Taala buyurdu bizə, Allahı qoyub uydurmuş məbudlara mı, o məbudlardan mı diləyirsiniz? Yəni, istəklərinizi Allahı qoyub o məbudlardan mı özünüzü adlandırdığınız və ya atalarınızın, babanın adlandırdığı o məbudlardan mı nəsə diləyirsiniz? Aləmlərin Rabbi barəsində nə pis səndəsiniz? Yaxşı, nə pis düşünürsünüz deyə Allah Taala bizlərə bildirdi. Bunu da İbrahim Aleyhisselam öz qövmünə demişdi. İbrahim Aleyhisselam öz qövmünə demişdi. Əy fəmə zannukum bihi ən yücəziyyəkum və qad əbədtum ma'a qeyrihi. Və bundan sonra siz Allah Taala'dan gerisini ibadət etdiyiniz halda Allah Taala'nın sizə mükafat olaraq da nə verəcəyini zənn edirsiniz?
İşte. Və səət masira. Bəli, cəza. Və məl-ləzi zanantum bihi hatta ca'altum ma'hu şuraka. Və Allah Taala barəsində nə zəndə oldunuz ki, sonda Allah Taalaya şirk qoşdunuz, ortaq qoşdunuz. Aydın. Allah Taala öz ayəsində Allah Taala qadirdir, Allah Taala muqtedirdir, Allah Taala qadirdir. Hamısı Allah Taala'nın qüdrətinin, qüvvətinin, qüdrətinin kamilliyindən xəbər verir. Və Allah Taala yardıma düşdükdə, yardıma ehtiyac olduqda Allah Taala'nı çağırmaq bizi Allah Taala onu buyurursa, biz o adlar, o sifətlər barəsində inkara yönəldiksə, bil ki, biz onu Allah Taala'nın gerisinə yönəldəcəyik. Gəl filan kəs və s. Aydındır. Azanantum ennehu muhtacun ilə şuraka vəl-ə'van. Yəni siz Allah Taala barəsindəki bu zənniniz, yəni Allah Taala'dan başqasına yönəlməyiniz, ondan başqasından istəməyiniz, yəni sizi sonda şirkə və Allah Taala'nın sizə Allahdan o qüdrətində şirkə ehtiyac olduğunu mu zənn etdiniz ey insanlar və Allah Taala köməkçi təyin etdiyini düşündünüz və s. Əv zanantu ennehu yaxfa aleyh şey'un min ahvalil ibad hatta yahtacu ilə şuraka tu'rifuhu biha kal-muluk. Aha. Deyir ki, Allah Taala barəsində elə zəndə mi oldunuz ki, Allah Taala bəzi işləri bilmir? Necə ki, padşahların yanında əl atları olduğu kimi onlar xəbər gətirdikləri kimi Allah Taala'nın da xəbər gətirdikləri olsun ki, qullar arasında olan o xəbərlər onlara çatdırsın. Ha? Əv zanantum ennehu la yaqdiru vahdahu ala istiqlalihi bi tedbiri və qadai havaici əv qas kəmə. Və yaxud da ki, siz Allah Subhanahu və Taala müstəqil şəkildə bütün Allah Taala o qüdrətinin əhatəsində olan o işləri Allah Taala'nın qüdrətinin çatmadığı və o ehtiyaclarınızı Allah Taala'nın giderə bilmədiyini düşündünüz və ondan sonra Allahdan gerisinə yönəltdiniz və Allah Taala o şeylərə şərik qoşdunuz. Bu minvaldır ki, hər bir şey ona qiyas et. Və yəhtacu ilə şüfa'a və yesta'tifuna ala ibadihi. Və bundan sonra şəfaatçılar axtardınız, onu da Allah Taala ortaq qoşdunuz. Əv zəlil və yəhtacu ilə veliyyin yetəkəssəru bihi min qillətin və yetəəzzə bihi min zillətin. Və ya da ki, sizə bir əlavə bir Allah dostu mu lazım idi ki, sizi rəzillikdən çıxartsın və ya da azlıqdan çıxartsın çoxluğa, rəzillikdən çıxartsın, izzətləndirsin. Əm yəhtacu ilə vələd və ya da ki, sizə övlad mı lazım idi? Fəyəttəxidə sahibətən ən yəkunəl vələd minhə və minhu. Və ya da Allah Taala övlad mı lazım idi? Şərik mi lazım idi ki, o Allah Taala özünü övlad götürsün və ya da ki, övlad dünya gətirsin. Teala'llahu an zalika kulliha uluvan kebira. Allah Taala bu kimi naqis sifətlərin hamısından Allah Taala daha ülvi sifətlərə malikdir. Vel maqsud en ta'tila mabda'u şirk və əsasihi. Məqsədimiz bu odur ki, mövzuda Allah Taala'nın ad və sifətlərini inkar etmək və şirkdə məbdədi, başlıqdır və əsasıdır. Aydın əsasdır və onun binasıdır. Əgər görsən ki, bir kimsə Allah Taala'nın ad və sifətlərini inkar edir və bir ki, o səmət istifadə etmədən, yəni gücləndirici istifadə etmədən bina tikir. Nə qədər gedər o bina? Neçə mərtəbə qalxa bilər? İşte, sonda həlakdır da. فَلَا تَجِدُ مُعَطِّلًا إِلَّا وَشِرْكُهُ عَلَى حَسْبِ تَعْتِيلِهِ فَمُسْتَقِينُ وَمُسْتَكْثِرِ. Deyir ki, sonda deyir ki, istər çox olsun, istər az olsun, Allah Taala'ya, yəni muattilələ, Allah Taala'nın ad və sifəti inkar edən bir kimsələrin o inkarı dərəcəsində Allah Taala şirk qoşduğunu görərsən. Aydın. Allah Taala bizləri özündən oxuduqlarla faydalanmağa nəsib etsin və həmçinin al-ma'rifatullah özümüzə formalaşdırma Allah Taala bizə nəsib etsin. Və sallallahu ala nəbiyina Muhammed və ala alihi və sahbihi və səlləm.